Təsirlər, fəhlilik yaradacağımız yeganə sahə bəşəriyyət təhsildir. Uşağın beyninin neçə faizi? Tam 90 faizi 3 yaşdan tamamlanır. Hər tərəfə universitet açmağı da tərk edib, bəncə bəşəriyyət təhsil məsələləri açılsa daha mükəmməl olar. Avropada bəşəriyyət təhsildə 90 faiz iştirak var. İngiltərədə 3 yaşından etibarən bəşəriyyət təhsilə başlayırlar. Məktəbə gedirlər, amma onlar bizim o kitablarını istifadə etmirlər, əsas oyun əsaslı məktəbə gedən təhsildir. Məşhur bir Nobel mükafatçısı var, James Heckman. Bu adama sual edirlər. Sənin bir manatın olsaydı, sən bunu 0-30 yaş arasında kimə verərdin ki, daha mükəmməl gəlirli bir nəticəsi olsun? Sual belə verir. Heckman, baxın, Nobel mükafatı bu sahə üzrə, bu sualına bir sual verirlər. Sənə bir manat pul versək, sən bunu nə qalacaqsan? Hara verəcəksən 0-30 yaş arasında və sən adam 20 il ömrünün sonuna qədər bu sualın cavabını araşdırır. Və deyir ki, adam bu pulu sadəcə və sadəcə məktəbə qədərə vermək lazım. Bu bir elmi araşdırmadır. Ha, yəni 0 yaşdan 30 yaşa qədər universitet tələbələrinə 1 manat verməyin. Verməyin universitet tələbələrinə. Kimə verin? 0 yaşdan 3 yaş arasında olan insanlara. Niyə? Çünki elmi nəticələrə görə onların gələcəkdə bizə atacağı 7 dəfə daha çox olur. Amma universitet tələbələrinə versən, 1 manat verəcəksən, 1.2 götürəcəksən. Yəni 1 verib 1 götürəcəksən. Amma iqtidai sinir şagirdlərlə bu pulu peşləmiş olsan, o zaman 7 qat daha böyük bir nəticə əldə edəcəksən. Yəni, qısacası bu, Təhsil Nazirliyinin 1 manat pulu varsa, onu məşrələyə və yatırmalıdır deyə düşünürəm. Məsələn, mənə desələr ki, ey Bəhman, sənə versələr, bu təhsil sistemi yenidən inşa etsən, neynəyəsən, mənim cavabım bəlkə də belə olmuş ola bilər. 2 yaşında təhsili başladıram, 18 yaşında da qurtararam. 18 yaşındakı bizim tələbələri bir partanın arxasında zorla oturdurub onlara dərs öyrətmək məncə keçən əsrin hekayəsidir. 2 yaşından 3 yaşından etibarən gözəl insanlar zəngin öyrənmə fürsətləri uşaqlara verilməlidir. Təhsilinizin öncəliyi məktəbə qədər olmalıdır. Universitetləri bağlayın, amma hər küçədə, hər məhəllədə bir məktəbə qədər təhsil müəssisəsi açılmalıdır. Və onda da bizim professorlar işləməlidir. Məktəbələrdə, təhsilimizdə professorlarımız mütləq şəkildə işləməlidir. Çünki onlar hər şeyin ən gözəlini, ən mükəmməlini elmi araşdırmalarla uşaqları götürəcəklər. Və məktəbə qədər uşaqlara da əşya hədiyyə etməyin, onlara xatirələr hədiyyə edin, onlara macəralar hədiyyə edin. Durmadan uşaqlara biz hədiyyələr alırıq, oyunlar alırıq, oyuncaqlar alırıq. Və uşaq bir oyunun dadını bitirmədən, bir oyuncağın dadına baxmadan Barbie kuklaları, bir olar, iki olar, üç olar, dörd olar, bir oyun gəldi, unutulmadı, obisinə keçdi, obisi oyuncaq gəldi, unutulmadı, obisinə keçdi, obisi gəldi, unutulmadı, obisinə keçdi. Uşaq durmadan oyuncaqları dəyişir, dəyişir, dəyişir və uşaqdakı vəfa duyğusu da ölmüş olur. Bir yeni dost tapan keçmiş dostları anında onu da bilir. Bəlkə də şagirdlərin vəfasızlıq duyğusunda da bunun təsiri vardır deyə düşünürəm. Yəni səyahətə gedin, səyahətə gedərkən maşınımızın təkəri patladı. Patladı mı Şəmsə müəllim? Maşının təkəri patladı mı? İnşallah patlayacaq. Yolda, bəli, yolda qalır. Çünki uşaq düşür, maşının təkəri nə cür olur? Mən məsələn yolda bizim maşına bir şey olsa bilmirəm. Təkər nə cür dəyişdi bilmirəm. Amma uşaq onu görəcək, macəra yaşayacaq. Nənələrimiz bizə bir hadisəni, bir macəralarını danışarkən işıqlar keçirdi və mən o işıqların yanmasını istəmirdim. Çünki indi yadıma qalıbsa macəralar qalır. Uşaqlara xatirələr hədiyyə etmək son dərəcə önəmlidir. Uşağa ev mi alaq, maşın mı alaq, yoxsa xatirələr mi hədiyyə edək?